Cinsi yolla keçən bu infeksiya ürək problemləri yaradır. Bunu bilirsiniz. Cinsi yolla keçən infeksiya deyib keçməyin, ürəyə ciddi şəkildə fəsadlar verə bilir. Bunlardan birisi sifilisdir. Yəni sifilis iləri dərəcədə aorta iltihabına, yəni oradakı böyük damarların, ürək damarlarının iltihabına gətirib çıxardır. Orada klapan çatışmamazlıqlarına gətirib çıxardır və beləliklə də ciddi şəkildə ürək funksiyasını aşağıya salır. İkincisi isə bizim namı digər dünyanın ən böyük bəlası HIV, yəni spid virusudur. Bu bildiyimiz kimi cinsi yolla keçən bir xəstəlikdir və ürək böyümələrinə, ürək əzələ iltihablanmalarına və damar iltihablanmalarına gətirib çıxardır və ürək funksiyasını aşağıya salır. Beləliklə də qəfil ölümlərin də əsas səbəblərindən birisi budur əslində, bu HIV pozitiv pasientlərdə. Üçüncüsü isə gonoreya, Neisseria gonorrhea dediyimiz tripit mikrobudur. Bu da damarlarda iltihaplanmaya səbəb olaraq cinsi orqandakı iltihaplı damarlardan keçərək ürəyə qədər çatır və orada iltihaplanmalara səbəb olur. Yəni siz olun, boş ver ya nə olacaq deməyin, vaxtında tədavi olun.